Nizami rayon məhkəməsi bloger Mehman Hüseynovun azad edilməsi tələbi ilə aksiya keçirdiklərinə görə saxlanılan 8 ictimai fəal haqqında hökm çıxarıb. Hakim Mətanət Hacıyevanın sədirliyi ilə keçirilən prosesdə Səxavət Nabiyev 20, Kanal 13-ün əməkdaşı Nurlan Qəhrəmanlı və Elimxan Ağayev 21, Əfqan Sadıqov 22 sutka inzibati cəza alıblar. Bundan başqa Mətanət Mahmur Rızayeva, Pərvin Abışova 300 manat, Fərid Abdinov 400 manat cərimə olunublar. Hakim Babək Qasımovun sədirlik etdiyi iclasda Fatimə Mövlanlı 300 manat cərimə edilib. Aksiya yanvarın 3-ündə Bakının Neftçilər metrostansiyasının çıxışında keçirilib. Aksiya iştirakçılarından 20 nəfər yaxını polis tərəfindən saxlansalar da, sonradan onların bir hissəsi sərbəst buraxılıb. Həbs müddətinin bitməsinə 2 ay qalmış Mehman Hüseynova qarşı yeni ittihamlar irəli sürülüb. Pendensiyer xidmətin, mətbuat xidmətinin yaydığı məlumatda əsasən dekabrın 26-sında 14 saylı cəza çəkmə müəssisəsində insident yaşanıb. Məlumata görə, bloger müəssisənin rejim nəzarət şöbəsinin böyük inspektoru ədliyyə leytinantı Əli Ələdinoğlu Abdulovun qanuni tələblərinə tabi olmayaraq ona qarşı zor tətbiq edib, fiziki müqavimət göstərərək sonuncuya bədən xəsarəti yetirib. Xidməti otaqda olan əşyaları dağıdaraq sındırıb. Məlumatda bildirilir ki, Mehman Hüseynovun üzərində axtarış aparılan zamanı saxlanılması qadağan olan 461 manat məbləğinə pul aşkar edilərək götürülüb. Faktla bağlı Cinayət Məcəlləsinin 317.2-ci maddəsi ilə cinayət işi başlandığı bildirilir. Bu maddə 5 ildən 7 ilədək azadlıqdan məhrum etmə cəzasını nəzərdə tutur. 300 manat cərimə təyin elədi. Təbii ki, bundan apellyasiya şikayəti verəcəm. Çünki haqsız yerə məni həbs eləyib gətirmişdilər bura. Yəni, mən özümü təqsirli bilmirəm. Dünən də qeyd elədim. Yəni, mən əgər biz bunların dediyi ilə isə, əgər biz müstəqil, azad, demokratik ölkədə yaşayırsa, təbii ki, bu belə deyil. Belə olsaydı, məni həbs eləyib bura gətirməzdilər. Yaşasaydıq, yəni bu olmayacaqdı belə bir. Mən heç bir günahım yox idi. Mən özümü günahkar bilmirəm. Dünən də qeyd elədim. Mən özümü günahkar bilmirəm. Hətta imza eləməkdə imtina elədim. Mən polis idarəsində imza eləməkdə imtina elədim ki, mən bu maddə ilə 513.2 maddəsindən özümü günahkar bilmirəm. Qanunsuz yerə mən Mehman Hüseynov 7-8 gündür orada aclıq aksiyası keçirdir. Mən buna etiraz elədim. Vətəndaş olaraq mənim etiraz eləmək hüququm var. Mənim müstəqil şəkildə fikrimi bilmək hüququm var. Mən bunu hüquqlarımdan istifadə elədim. Bunlar da mənim o hüquqlarımı əlimdən alıb məhdudlaşdırıb, mənə həbs eləyib gətirdilər. 300 manat da bu günləri cərimə. Səxavət bəy idi, 20 sutka verdilər. Səhv eləmirəmsə, Nurlan 25 sutka. Nurlan Kanal 13 əməkdaşı, bəli. Ona deyəsən 25 sutka verdilər. Yəni, mən aksiyada tutulmadım. Sadəcə biz açıqlama alarkən bizi qəflətən hücum çəkdi polislər. Oradan dartıb saldılar. Yəni bir çox şahidlər də var ki, saldılar 24-cü polis şöbəsinə. Yəni 300 manat cərimə kəsiblər. Mən buna razı deyiləm. Apellyasiyaya müraciət eləyəcəm. Orada da qeyd elədim ki, yəni qəbul eləmirəm. Mənə qoyulan ittihamları qəbul eləmirəm. Vəkiliniz var idi mi? Vəkilim var idi, bəli. Abuşov vəkilliyi gedirdi. O da, yəni, belə deyək də, özləri necə istədilər, elə qərar çıxartdılar. Elə əvvəlcədən qərar yazılmışdı. Polislər iştirak elədilər mi məhkəmədə? Polislər, bəli, iki polis iştirak elədi, hansı ki, üzlərini heç görməmişdim. Hansı ki, məni orada, belə deyim də, döydülər, pləkanın üstündə saldılar şöbəyə. Heç onda mən o polisləri görməmişdim. Bir-birlərinə zidd olan ifadələr verdilər polislər. Elə orada hakim də qeyd elədi, amma buna baxmayaraq yenə də yəni, öz bildikləri qərarı çıxartdılar. Xəsarət aldığınızı qeyd elədiniz? Qeyd elədim. İki dəfə orada üstümə təcili yardım gəlib. 24-cü polis bölməsinin rəisi icazə vermədi. Mənə tibbi müdaxilə olunmasına şahidlər də var orada. Heç bir tibbi müdaxiləyə icazə verilmədi. 24-cü polis bölməsinin rəisindən şikayət verəcəm. Öz hüququmu təmin eləmək üçün. Həkimə getmək imkanınız olub, yoxsa bundan sonra? Yox, bundan sonra gedəcəm. Çünki qızım evdə tək idi, özü stres yaşamışdı, tək qoymuşdum övladım evdə. Ona görə getmək imkanım olmadı. Səhər-səhərdə ancaq bu işlərlə məşğul olam. Vəkillə təmin eləmişdilər. Vəkillə təmin eləmişdilər, bəli. Vəkil xidmətindən razı qaldıqmı? Vəkilin xidməti olmadı da razı qalmaq üçün. Yəni, mən elə özüm müdafiə elədim, özüm çıxış elədim. Ehtiyac da yox idi çox vəkili orada. Sadəcə bir necə deyim, simvolik olaraq iştirak eləməliydi ki, məhkəmə tamaşası qurulsun.